Bugün Ulu Öndər. Ümummilli lider Heydər Əliyevin vəfatından 18 il ötür. Respublikamızın hər yerində olduğu kimi Bərdə sakinləri də Ulu Öndərin xatirəsini yad edirlər. Bərdə sakinləri, ziyalılar Ulu Öndəri anmaq və ona ehtiramlarını bildirmək üçün ümummilli lider Heydər Əliyevin Bərdənin mərkəzində ucaldılan abidəsinin önünə toplaşıb. Ulu Öndərimiz fiziki cəhətdən bizim aramızda olmasa da, lakin o həmişə bizim yanımızdadır. Bugün onun ruhu şaddır. Çünki onun yarattığı dövlət bugün möhtərəm prezidentimiz, Ali Başkomandanımız Cənab İlham Əliyevin rəhbərliyi altında daha da möhkəmlənmişdir. Torpaqlarımız işğaldan azad olunmuşdur. Anım günü münasibətilə Bərdə rayon icra hakimiyyətinin hüquq mühafizə orqanlarının nümayəndələri, rayon ictimaiyyəti və şəhid ailələrinin üzvləri əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib, Ulu Öndərlə bağlı xatirələrini bölüşüblər. Ağdamda da ümummilli lider Heydər Əliyevin anım günü qeyd olunur. Mərasimdə rayon rəhbərliyi, idarə, müəssisə və təşkilatların kollektivləri, rayon ictimaiyyəti və ərazidə xidmət edən Azərbaycan Silahlı Qüvvələrinin əsgər və zabitləri ümummilli liderin Quzanlı qəsəbəsindəki abidəsini ziyarət ediblər. Ötən ilədək cəbhə kənd sakinləri və ya məcburi köçkün hesab olunan ağdamlılar daha inamla, daha qürurla Ulu Öndəri xatırlayıb ona öz ehtiramlarını bildiriblər. Qeyd edək ki, ölkə ərazisində ümummilli liderin xatirəsinə həsr olunan anım tədbirləri davam edir.